İran dini rəhbəri Əli Xamneyinin ali müşaviri Əli Əkbər Vilayəti Zəngəzur dəhlizi ilə bağlı yazdığı məqalədə yenə gül vurub və bildirib ki, İran-Ermənistan əlaqələri Əhəmənilər və Parfiya dövründən başlayır. Ermənistan, İran üçün xüsusi və strateji əhəmiyyətə malik olduğunu qeyd edən ali müşavir Zəngəzur dəhlizinin açılması ilə Ermənistanın ikiyə bölünərək İranla Ermənistan arasında olan sərhədin bağlanmasının planlaşdırıldığını iddia edib. Stat, dəhliz açıldıqdan sonra biz 15 ölkə ilə deyil, 14 ölkə ilə qonşu olacağıq və İranın Şimali Qafqaz, Rusiya və Avropa qitəsi ilə azad rabitəsi zərər görəcək. Bölgədə istənilən növ sərhəd dəyişikliyi uzun müddətli gərginliyə səbəb olacaq və sərhədlərdə xarici ölkələrin olması ciddi narahatçılıq doğuracaq statın sonu. Birincisi, Ermənistan niyə ikiyə bölünür? Onda belə çıxır ki, Ermənistanın bir hissəsi də İrandadır və Tehran bütöv Ermənistanı özünmüş sayır. Maraqlıdır, müşavir biz 15 deyil 14 ölkə ilə qonşu olacaq ifadələri ilə nə deməyə çalışır? Müstəqil siyasətçi Bünyamin Qəmbərli Bakı xəbər açıqlamasında deyib ki, İranın ali dini rəhbəri, müşaviri və digərləri nə tarixlə məşğul olurlar, nə də etnik dini məsələlərə diqqət göstərirlər. Onlar yalnız siyasi məsələləri üstün tuturlar. Ona görə də Əli Əkbər vilayəti sayıqlayaraq ağzına gələni deyir. Birincisi, Sasanilər və Əhəmənilər dövründə buralarda ermənilər olub. Erməni vilayəti ermən tayfalarına məxsus idi. Ermən tayfaları isə türk tayfaları idi. İkincisi, perslərin özünün bura gəlişi tarixi miladdan öncə 8-ci yüzilliyə təsadüf edir. Onlar Hindistan ərazisindən gəliblər. Üçüncüsü, bunlar dini, etnik, coğrafi məsələlərin heç birinə sökənmirlər. Yalnız siyasi məsələlərə istinad edirlər. Siyasi məsələ də belədir ki, onlar sadəcə olaraq Azərbaycan adlı müstəqil güclü dövlətin mövcudluğunu qəbul edə bilmirlər. Ona görə də maksimum dərəcədə çalışırlar ki, Azərbaycana zərər verən bütün siyasi motivləri, amilləri, dövlətləri dəstəkləsinlər və bu məqsəd üçün də Ermənistandan istifadə edirlər. Keçək digər məsələyə. Müşavirin əgər Zəngəzur dəhlizi çəkilərsə, Ermənistan bölünəcək iddiasına. Bunun özü də bir sayıqlamadır. Zəngəzur dəhlizi Ermənistanı bölmür. Digər tərəfdən Ermənistanın bölünüb bölünməyəcəyini görəsən İrana nə dəxli var? Bu nə qədər savadsız bir açıqlamadır ki, İranı Şimali Qafqaza və ya Rusiyaya bağlayırlar. Belə çıxır ki, onlar Ermənistanı özlərinki bilir. Azərbaycana qarşı isə qatı şəkildə düşmənçilik mövqeyində dururlar. Əsas məqsəd Azərbaycanla bağlı gərginliyin qalmasına, davam etməsinə çalışmaqdır. Bu gərginlik onların həm daxili, həm də xarici siyasətlərini sərf edir. Mən düşünürəm ki, Ermənistanda olan sağlam qüvvələr İranın bu sayıqlamalarına əhəmiyyət verməyəcək. Ermənistanın gələcəyi Azərbaycanla bir şeylə açıq, şəffaf, səmimi dostluqdan və işbirliyindən asılıdır. Əks halda Ermənistan həm demoqrafik, həm iqtisadi, hərbi, siyasi, həm də iqtisadi cəhətdən məhv olub gedər.